Tanınmış ilahiyatçı Hacı Şahin Həsənli vəfat edib. Bu barədə onun rəsmi sosial şəbəkə hesablarında məlumat paylaşılıb. Onun hansı səbəbdən vəfat etdiyi açıqlanmasa da, iqtisadiyyata bununla bağlı əlavə məlumat veriləcəyi bildirilib. Qeyd edək ki, 48 yaşlı Hacı Şahin Mənəvi Dünya Milli Mənəvi Dəyərlərimizin Təbliği İctimai Birliyinin təsisçisi və sədri, eyni zamanda Qafqaz müsəlmanları idarəsinin Nəsəmi rayonu üzrə nümayəndəsidir.